Herkese salam. Kanalıma hoş geldiniz. Bugün sizler için kövrək, bir o qədər də yumşaq və çox dadlı mutaki resepti bölüşəcəm. Videoya keçməzdən əvvəl qeyd edim ki, stəkan ölçüm 200 ml-dir və keçək mutakinin hazırlanma videosuna. Qaba 3 ədəd yumurta və üzərinə 1 stəkandan iki barmaq əskik şəkər tozunu əlavə edib yaxşıca qarışdırıram. Hətta sonra üzərinə 150 qram yağ, 2 yemək qaşığı xama və bir paket vanily vanilya əlavə edirəm və qarışdırıram. Onun da qeyd edim ki, xamanın əvəzinə bəlkə qatıq da istifadə edə bilərsiz. Və daha sonra yarım stəkan e, süd və bir çay qaşığı maya əlavə edib qarışdırıram. Mən qarışdırdıqdan sonra 600 qram unu hissəcə xəmirə əlavə edirəm. və qalan unu da əlavə edib orta bərklikdə xəmir yoğururam. Xəmiri rahat yoğurmaq üçün dəzgahın üzərinə alıram və yaxşıca yoğururam. Daha sonra bir qaba qoyub üzərinə streçli örtüb 50 dəqiqə mayalandır. Və bu arada içliyi hazırlayıram. 2 stəkan fındığa, 1 stəkan şəkər tozu və 1 paket vanilya əlavə edirəm və qarışdırıram. Və bu arada xəmirim də artıq hazırdır. Xəmiri 4 hissəyə bölürəm. Bu xəmir qatı şişmir. Sadəcə 50 dəqiqə gözlədirik, dilləndiririk. Xəmir özünü tutsun. Və 4 hissəyə bölüb kündəliyirəm. Və daha sonra dəzgaha azca un səpərək xəmiri açıram, kündənin birini vəldənə ilə açıram. Olabildiğince nazik yayıran və geniş bir şəkildə açdım. Daha sonra kəsirəm. Mə gördüyünüz şəkildə kəsdim və içlikdən bir çay qaşığı, içlikdən yerləşdirirəm xəmirə. Və gördüyünüz qaydada bükrəm. və xəmiri özümə tərəf çəkə-çəkə bükirəm ki, qatlar alınsın. Birini daha göstərirəm. Və əvvəlcədən isidilmiş 200 dərəcəlik sobada bişirirəm. Üzəlləri çox qızarmır. Rəngi biraz pambərləşəndən sonra götürürəm. Hazırlayacaq olan hər kəsə nuş olsun. Kanalıma abunə olub dəstək olmağı, videomı bəyənib, yorum yazmağı unutmayın. Hələlik.